Salam aleyküm. Təbii fəlakətdən sonra, sel sulardan sonra bugün bura gələ bildik. Bu da bizim əvvəlki arı qoymaq üçün təmizlədiyimiz yer. Elhamdülillah, arını gətirmə bir gün gecikdik. Tez gətirsəydik arını burada bastırıb gedəsiydik. Orada üstdən aşağı əməli baş torpaq uçub gəlibdi bizim arı qoyası yerə. Ada batır, indi batıb qalacağım burada. Vay vay, nə qədər palçıq var burada. Nə qədər torpaq gəlib üstdən aşağı. Allah korusun. Yəni buranın vəziyyəti budur da. İndən sonra bura arı qoyası kimi deyil. Başqa yer tapsaq ora qoya bilərik. Tapa bilməsək də daha bu il gökək balı yemərik də. Əsas can sağlığı olsun. Balı bu il olmasa da gələn var inşallah. Bu da oranın uzaqdan görüntüsü. O üstdən aşağı torpaq döyüşüb gəlib düz arı qoyası yerə. Ne boyda yer gelip üstten aşağı. Allah deyip arıları koyabilmemiş oraya. Allah şükürler olsun. Arılar orada olsaydı belki de çok hissətli qalasıydı torpağın altında.